Aziz bacılar, halalar, bibiler, neneler, bayramınız mübarek olsun. Güzel bir günde sizlerle görüşürük. Bugün 8 Mart'tır ve biz beyler biraz xərcə düşürük, ama düşməliyik. İldə bir dəfədir xanımların nazını çəkirik, xanıma sevgini bildiririk, xanıma əli dolu hədiyə ilə gəlib təbrik edirik. Təbrik edirik ki, 8 Mart Qadınlar Bayramınız mübarək olsun. Və burada oturan xanımlar, bayramınız sizin də mübarək olsun. Akşinin adından, öz adımdan sizi də təbrik edirəm. Bugün maraqlı bir efir sizə təqdim olunacaq. Artıq anonslardan da gördünüz ki, bugünün efirində kim qonaqdır, kimlər var və necə bir efir. Hamı bu dəqiqə Aribəyə baxır və anonslardan, gün ərzində gedən anonslardan da gördünüz ki, bugün burada necə bir şov, necə bir əyləncə olacaqdır. O xalqın sevgisini damla-damla topladı. Nə oxsa sevildi, onu hamı xoşladı. Və bugün bu gecə o xanım təşrif buyurub və bir gözəl də müğənnimiz gələcək, görək necə bir gecə, amma biz yüksək səviyyədə hazırlıq işləri görmüşük. Bugün burada təmtarah, ab-hava başqa cür olacaqdır. Uşaqlıqda bir şeir əzbərləmişdim, o vaxtlar indi də yadımdadır. 8 Mart'dır. Damlacan, laf tezdən durmuşam, oyanmışam, əllərimdə, hani, əllərimdə gül çiçək, qarşında dayanmışam. Gəl çıx da, gəl çıx da, Zaur Kamal səni gözləyir. Damla gəlir dostlar! Gerek yoktur gitmeyeceğim yalanlara, bahanelere. Düşünme ki kal diyeceğim, benzemirem divanelere. Sevdim seni çok, gitmedi mi? Aldım canımı, esletmedi mi? Aşıktı kapılar, gedeni saklamak olmaz. Başkası kapılar, sanma ki yerin dolmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın senin yanına kalmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın senin yanına kalmaz. Gitmeyine yok bir sözüm. Korkmuram ki sensizliğden. Uşak bile çok tez bezir oynadığı gelincikten. Söyle bu oyun bitmedi mi? Aldın hevesini, feshetmedi mi? Aşıktı kapılar, gedeni saklamak olmaz. Başkası kapılar, sanma ki yerin dolmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın senin de yanına kalmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın senin de yanına kalmaz. Aşıklı kapılar, gedeni saklamak olmaz. Başkası kapılar, sanma ki yerin dolmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın senin de yanına kalmaz. Yokluğuma insan alışır olsuz geçtiz. Beni yaşattığın
Bravo! Hoş gelmişsiniz, sefa getirmişsiniz. Çok sağ olun. Güzel bir gündə. Hamının gözü, nəzəri bugün bu həmin Ayır bəyədir ki, zor görək ki, 8 Mart'ta kimi qonaq dəvət edib. Budur, Damla geldi. Hoş oldu bizim için. Çok hoş oldu sizi de görmek. Uzun zamandı görüşmürdük. Ve illerde artık görüşmürük. Davet için teşekkür ederim bizi izleyenler için. Ayak açtı oldu da. Bəli. Ayak açtı oldu. Bugün bizi izleyen bütün değerli izleyicileri de salamlayıram. Güzel analarımızı, bacılarımızı, nenelerimizi, körpə balalarımızı tabii ki, kızlarımızı bu özel gün münasibetiyle təbrik edirəm. Qadınlar doğrudan da xoşbəxt olmağa layık varlıqlardır. Çünkü kadın en esası anadır ve beşeriyyete evlat bəxş edir. Ona göre de bütün anaların ellerinden öpürəm. Yaxşı ki varsız, Allah size ömür versin. Damla hiç değişmedin, yine həminki Damla. Ne bileyim valla... Dəyişmək üçün yəqin ki, bəlli səbəblər olmalıdır. Mən həmişə ruhumu və beynimi, ürəyimi tərbiyə edirəm ki, heç vaxt o sərhəddə aşmayım. Hı-hı. Çünki dozasından kənar hər şey becərdir və bəli, zəhərlidir. Ona görə də istəyirəm ki, hər şey hər zaman dozasında olsun. 8 Mart'da bugün oğlun yəqin zəng elədi, səni təbrik elədi. Əlbəttə ki, anam, oğlum mənim üçün dünyanın en büyük hediyesidir ve tabii ki sevenlerim de var olsunlar. Oğlum buradadır yoksa xaricdədir? Xaricdə təhsil alır, bəli. Artık ali məktəbdə yoksa? Bəli, ali məktəb Amerikada təhsil alır. Maşallah, neçinci kursda? Tələbə anasıyam. Birinci kursda? Bəli, birinci kursda. Maşallah, nədir ixtisası? Siyasi əlaqələr oxuyur. Ay, aferin. Adı neydi oğlusun? İbrahim. İbrahim, ay İbrahim. Bravo İbrahim. Balaca uşaq idin, bu qədər idin. Balaca idi, bəli. Körpəydi. İradını bildirmişdi. Ay, sağ ol. Balaca uşaq idi, sonra böyüyüb, maşallah, birinci artık... kurs. İllər necə ömrümüzdən gəlib keçir? Valla, vaxt uçur. Hər günümüzü, dəyərini, qədrini bilməliyik, dostlar. Birdən düşünəndə ki, artıq 11-ci ilə keçir profesional səhnədəyəm. Deyirəm, vay, mənim üçün 11 gün kimi gəlir. 11 il. 11 ay kimi gəlir. Ama şükürler olsun ki bu iller ərzində Allah sağlıklı ömür verib, sevilmək nəsib edib, gözəl günlər qismət edib. Ona da görə Allah'a çox-çox şükür edirəm, bəli. Damla, inşallah bir də eşidəcəyik ki, Damla oğluna toy eləyir. Bir vaxt eşidəcəyik ki, oğlunun oğlu oldu və s. nənə oldu. Yəni, hər ilin öz gözəlliyi var və Allah hər insana da yaşlanmağı nəsib etmir. Bəzən yaşlı insanlar yaşlanmağından ehtiyat edirlər, qorxurlar ki, mən qocalacağım belə, amma Allah hər adama da ahıl yaşı qismət eləmir. Ona görə də yaşın hər baharı, yazı, qışı gözəldir. Payızı gözəldir. Bəli. Bir az sonra bir nəfəri də dəvət edəcəm. Duetlə olacaq. O kimdir? Biraz səbirsizliklə, təbii ki, bilirəm o anı gözləyirsiniz. Burada nə partlayış olacaq, necə olacaq. Amma ikinci mahnınıza keçid edək və bu mahnı da gəlsin yenə də səndən Damla. Oxsun Damla. Bizim içində. Gözlerinde var biraz yavaş.
Çok geçeksiz, çok güzelsiz. Ay çok teşekkür ederim. Çok sevimli bir hanımsız. Var olun. İllerdir sizi tanıyorum. İlk defa bizim efirden başladı Damla. O vaklar 5'te 5 layihesinden. Damla ile bir yerde efirde olanda o partlayış olur. O mühteşem olur. Ama bu dakika bakır ki Zaur'la Damla'nın sözü, söhbəti necə alınacaq? Şöyle. Süper alınacaq. Özellikle 8 Mart'ta özel olarak hanımı dəvət etmişim. Damla, bir nəfəri dəvət edəcəyim. Onunla nə vaxt başladınız iş birliyinə? Əslində dəvət edəcəyin qonaq mənim uzun illərə dayanan bir dostluğumdur. Bəli, baxmayaraq ki, heç vaxt efirlərdə bərabər görünməmişik, sosial şəbəkələrdə ümumiyyətlə adımız yanaşı hallanmayıb. Amma bizim uzun illərə dayalı bir ortaq dostluğumuz var və belə deyək də, dost mənim üçün elə bir məfhumdur ki, məsələn, bir köynəyi bağlayırsan iki düymədən, əgər yanlışdırsa o sonuncu düymədə görürsən ki, bu artıq mən bunu yanlış düymələmişəm. İllər sonra bilirsən ki, o dostdur, yoxsa dost deyil. Sən kitab oxuyansan. Bəli, ona görə də mənim üçün yəni, Ülvi həqiqətən də sözün əsl mənasında sadiq, yaxşı və belə deyək də, mərd dostlardandır. Gözlə Ülvi. Reklam elədik səni, gözlə. Qulaq as, ulduz kimi yaşayırsan, yoxsa yox? Mən bu müğənnilərin məksəriyyətinə verirəm. Mən insan kimi yaşayıram. Vicdanlı, qəlbində Allah qorxusu olan və ən əsası ətrafıma zərər verməyən insan kimi yaşayıram. Ulduzluqdur, məşhurluqdur, var dövlətdir, şan şöhrətdir. Bunlar sonradan qazanılan neymətlərdir. Bu, hər şeydə Allahın köməkliyi ilə olur. Ona görə mən insan kimi yaşayıram. Bugün sənə bir klip edəcəyim. Çünki rejissorluğu qutarmışam. Nə kəsə? Ülvi oynayacaq sənə həyat yoldaşının obrazını. Əvvəlində də bir gözəl monolog var, onu da təqdim edəcək. Hansı mahnıya da öz-özünün xəbəri yoxdur. Amma sənlə bir də mahnı oxumuşdum o vaxtla, yadındadır. Bəstəyirdim, ölərəm sənsiz, yadımda. Yadındadır, bu mikrofonu qoy bura. Sən də bir obraz yarat, biraz da ışıqları zəiflədək dostlar, biraz da ışıqları zəiflənsin. Mən də oturacağım pilləkəndə. Görək, o abu-havaya girə biləcəyikmi? Bugün 8 Mart'a özəl olaraq xanımlar üçün edirik bunu. Birinci Damladan başlayayım. Mahnı gəlsin, təqdim edək həmin ifanı. İndi gördüm ki, ben değildim.
gazeti. İndi gördün ki ben de yendim. Ölenle ölmeyi olmaz azizim. Uzaklar beni bezdirdi, ne yakınsan ne uzaksan. Sana bir söz demey olmur küsüp eliyirsem, ele bir körpe uşaksan. Ama sen gözleme ki onla geçen günler, yaşanan günlere çatsın. Ele küstürmemişsen ki tezeden barışıp, sana könlüm el uzatsın. Sen gözleme ki onunla geçen günler, yaşanan günlere çatsın. Ele küstürmemi sen ki tezeden barışım, sana gönlüm uzatsın. Ben sevdim ölerem sensiz, dedim ki bilmey olmaz azizim. İndi gördün ki ben de yendim. Ölenle ölmeyi olmaz azizim. Beslirdin ölerim sensiz. Dedim ki bilmey olmaz azizim. İndi gördün ki ben de yendim. Ölenle ölmeyi olmaz azizim. Beslirdin ölerim sensiz. Dedim ki bilmey olmaz azizim. İndi gördün ki ben de yendim. Ölenle ölmeyi olmaz azizim. Besleyirdin ölerim sensiz. Dedim ki bilmeyi olmaz azizim. İndi gördün ki ben de yendim. Ölenle ölmeyi olmaz azizim. Neçe yıl bundan önce bu mahnını seve seve okudum. İller önce. İller önce, neçe belli, iller. Aradan... Demeli Röya ile okudum, Aygül Hanım'la okudum, Erik'i Kumar Hanım'la okudum. Aha. Seninle de okudum, yani güzel alındı. Ve Aydın Saniye'ye de bu ben teşekkürler. Bu arada sesine çok güzel düşürüm. Aydın Saniye'nin mahnısını okumuştunuz. Ve dedim ki, tamam bunu okuyacağım çok ben. Çok güzel bestedi he, geçen çok de. Çok güzel. İller de unutulmayan, ve yattan sevilendi. Çıkmayan, hele de sevilen bir hele bestedir. Hele de sevilendi. Dostumuz ve senin duet ortağın ilk defa okuyursan da onunla. Belli ilk duetimizdi belli. Dostumuz Ülvi Kılıç gelir dostlar bu gecemize. Hoş gelip sefa getirip iki bey bir hanım. Görek ki ne hediye edecek Damla'ya verilişin sonunda onu gözleyin. Gelsin güzel bir ifa. Güller açanda, dağ başında çen kaçanda, yar yara könül açanda, geleceğim gözlemeni. Küleylerin kucağında, turnaların kanadında, bu dünyanın her asırda olsan geleceğim gözlemeni. Harda olsan geleceğim ben yanına, düşeceğim sevgimizin yollarına, geleceğim ay sevgilim yanına, geleceğim gözlemeni, geleceğim gözlemeni.
gözleme. Harda olsam geleceğim ben yanına. Düşecek sevgimizin yollarına. Geleceğim ay sevgilim yanına. Geleceğim gözleme. Geleceğim gözleme. Hoş geldiniz. Güzel bir günde iki bey, bir de hanım. Damla hanımı təbrik et ve sonra... Damla hanımı təbrik edirəm. Bugün 8 Mart münasibətilə. Bu fədakar hanımların günü dəsində 8 Mart'ın dərinliyi budur ve bütün orkestrada oturan hanımları ve bizi seyreden hanımları təbrik edirəm. Təbii ki, Damla hanımın timsalında. Çok teşekkür ederim. Ben teşekkür ederim. Teze mahnınız da uğurlu olsun. Yeni mahnınız olsun. Beğendiniz mi? Beğendim. Tabii bu teze ilk defa okunan mahnı. Bəli, ilk defa okunan mahnıdır. Ve bu mahnı 3 yıl önceden mende var. Mahnının bestekarı Cabbar Məlim Musayevindir. Doğrudan Cabbar Məlimindir. Bəli, Cabbar Məlimin bestesidir. Ve çok severek besteni beğenip almıştım. Ve öyle bir kismet bu zamana idi ki. Bunu, bugün neymiş? Bəli, 8 Mart'a özel olarak seslendirir. Bəli, sanki illerle mahnı Ülvünü gözdürmüş ki. Ülvü gelsin beraber seslendirir. Eyleşin siz. Siz oturmayacaksınız. Ay Allah. Ne olsun sizin bayramınızdır ama siz ayağı üstüne saklayacağım. Niye? Nazı, çeken Nazı. Aha. O mahnını istəyirəm. Bu repertuarı bir üç mahnısını mən seçmişəm və gəlsin ifa. Gördüm, repertuarı da yaman dəyişikliklər gedib nəsə. Şamilə əsəbləşəcək. Dedi ki, başda zahir edəcəyəm. Sizin üçün edirik, hörmətli xanımlar. Və Damla xanım da sizin üçün çağırmışam bugün özəl olaraq. Gəlsin həmin mahnı Damladan. Aşığın yanında kalar, eder nezaret. Saldı canım o da, verdi könlümü bata. Elim bu derdime ne çare, ben ölen bir çare. Gezirem gece gündüz işare, ben ölen bir çare. Ben razı çekem nazı, gele duran sözümde. Gülüş olar amüzünde, dünya yoktu ki gözümde. Yok emması, var edası, bize yazan yazı bu yazı. Veri aşıka ferman, olar derdime derman. Ben razı çeken nazı, gele duran sözümde. Gülüş olar amüzünde, dünya yoktu ki gözümde. Yok emması, var edası, bize yazan yazı bu yazı. Veri aşıka ferman, olar derdime derman. Olar derdime derman. Sende insaf eyle hiç bakma teri. Ben razı çekem nazı, gele duran sözünde. Gülüş olar amüzünde, dünya yoktu ki gözümde. Yok emması, var edası, bize yazan yazı bu yazı. Vere aşıka ferman, olar derdime derman. Ben razı çekem nazı, gele duran sözünde. Gülüş olar amüzünde, dünya yoktu ki gözümde. Yok emması, var edası. Bize yazan yazı bu yazı, vere aşık ferman, olar derdime derman, olar derdime derman. Bak bu da böyle. Rahat eyleşə bilərsiniz. Eyleşə bilərəm artık. Ama bir iki deyə gəlir. Yenə də sözüm, söhbətim olacaq sizlə. Sən niyə burada oturdun? Otur orada. Yaxın eyleşin. Dostsuz, bəs neçə illərin dostluğu. Damla. Keyfin əhvalı yaxşıdır. Çox şükür Allah'a, əladır hər şey. Tək elə olsun həmişə. Ən çox burada olursan Bakıda yoxsa xaricdə? Daha çox Bakıda və bölgələrdə. Bölgələrdə olursunuz. Oğlunuzun yanına gedib gəlirsiniz yoxsa? Hələ getdi bir ay yarımdır. Təbii ki planda var. İnşallah gedəcəm. Sən də göz nəzərdən qorursan Damla. Təbii ki, nəfs, göz, göstərmək, nəzər. Göstərmək, təqdim etmək. Sənin evində bir dəfə çəkiliş olmayıb. Mən illər öncə bir dəfə olub əslində. Olub, sonra peşman oldum. Sonra özüm özümə dedim ki, yəni,
bunu ne məqsədlə göstərirəm? Yəni, niyə lazımdır? Kime lazımdır mənim bebeğim? Yəni, kime lazımdır mənim günlük yaşam həyat ritunum, həyat tərzim? Təbii ki, sevənlər üçün maraqlıdır, amma evin içi yox da. Evdən hı-hı kənar əlbəttə olar, amma evin içi artıq hərdən yox. Hərdən deyirsən, kəş bir o qızım da olaydı. Hərdən yox. Çox tez-tez deyirəm. Hərdən yox, çox tez-tez deyirəm. O da ki, Allah vermədi də, yəni Allahın vermədiyi payı mən belə məsləhətim. Üsyan etmirəm yəni. İnşallah oğlum evlənər. Demişəm ki, çoxlu-çoxlu evlatların olar. Ananız... Anam sağdır, sağdır, bəli. Allah ömür versin. Allah bütün var. Sizinlə bərabər yaşayır yoxsa? Bir bərabər də yaşayırıq, bir yerdə də çox vaxt olur. Neçə uşaqsınız Damla? Biz ailədə 3 evladıq, qardaşım, bacım və mən. Bacımın öz ailəsi var, qardaşım. Sən zanın, doğrudan mı ruzu bir nəfərinin ayağındadır deyirlər? Baxırsan onlara, kömək edirsən? Atalar boşuna deməz əslində, çünki onlar illərin təcrübəsindən keçiblər. Hı-hı. Yəni, atalar sözü boşuna deməz. Yəqin ki, bu vəzifə də mənim üzərimə düşüb. Önəmli deyil, çox qazanasan, Zaur. Mən valla sənəkçilər tanıram ki, ayın 30 günü bəlkə də məclislər edilir, amma kredit, bank, xərc. Hı-hı. Çox qazanmaq şərt deyil. Adamın gələk qazancının bərəkəti ola. Bərəkət olsun. Valla adam var ki, aya nə qədər pul qazanır, amma baxırsan ayın sonu heç onu yerbəyir edib çatdıra bilmir. Amma adam var ki, çox qısa bir maaşla ailəsinə doğrudan də baxır, evladlarına da baxır. Orada huzur var, huzur. Orada bərəkət var. Doğru. Mən həmişə Allahdan özümə bərəkətli ruzu arzu edirəm. Amin. Yəni, çox bütün gün 24, çünki mən işimin qulu, əsiri qulu olmağı sevmirəm. Yəni ki, gecə gündüz elə ancaq düşün, qaçın, pul dalınca ancaq pul. Mən işimin şahı olmağı sevirəm. Yəni, mən istədiyim zaman nə isə icra edim, mənə nə lazımdırsa, ehtiyaclarımı ödüyüm, çətinliyim olmasın. Amma işin artıq köləsi olmaq, adam var qazanır, heç əyni başına almır, nə bilim, qarnına istədiyi yeməyi alıb yemir. Yəni, qolun əqrabiyə kömək edə bilirsən bacıya qardaşa, əli ata, yəni, Allaha çox əlin şükür edirsən. Bacardım qədər. Ülvü, 8 martda bugün ana üçün, valideynlərin sağdır sənin? Bacın var mı? Var. Aldınmı yoxsa təbrik edin quru? Yox, biz hələ elə bugün biraz göz əməliyyatı keçirib. Ha, Allah kömək olsun. Sağ ol. Allah şəfa versin. Sən haralardasın, bu vaxtlar yoxsan? Valla, dəvət elədiyiniz qədər gəlirəm, sağ olun, siz də. Təzər, bax, Xomar Qədim Baba ilə oxudun, sonra kimdən oxudun duyetlər? Sonra bizim Ümman xanımdır və... Kim? Ümman. Ümmanla, aha. Aha, rock müğənisindən, sonra duyetlər Damla xanımdan oldu. Bəs tək özün necə? Tək özüm, valla, mən opera oxuyanıyam. Hərdən deyirsəm ki, bu qızların dövrüdür. Yox, valla, mən elə söz demirəm. Biz hər kimin dövrüdürsə, Allah xeyir versin. O, gözəlliyin dövrü olsun. Bax, Damla xanım, aha, o gözəlliklərdən biridir. Az çıxır, amma... Az çıxır və necə lazımdır çıxır. Yəni, bir müğənnini deyərsiniz ki, nəyəsə görə tərif edir. Yox, valla, həqiqətən o qədər istedadı ilk addımlarından tanıyıram. 3 dənə Azərbaycanda müğənnini varsa, biri odur ki, hı-hı, bilmədiyi mahnını, hı-hı, studiyaya girsin, birbaşa özününkü kimi oxusun. Yəni öz bunu, tərzi nə uyğun? Yox, yox, öz tərzi yox. Bilmədiyi mahnına bunu bir İlhamə xanım qulüyüb eləyib, mənim gözümü qalıb. Bir də ikincisi də Damla eləyib. Doğru. Mən bunu deyirəm, sonra dururum. Yəni, bravo. Yəni, elə müğənnilərdən. Hələ nələr olacaq, nələr, başva oynasacağım. Yaxşı mənə. Keçmişi ömürlük silsem de belə kədəri həm dəmin bilsem de belə yenidən doğulub ölsem de belə mən səni heç zaman unutmayacağım keçmişi ömürlük silsem de belə kədəri həm dəmin bilsem de belə yeniden doğulup ölsem de belə ben seni hiç zaman unutmayacağım gülüm unutmağı istemem benden
zaman unutmayacağım. Kalbime adını yazmışım gördüğüm günden. Ben seni hiç zaman unutmayacağım. Gülüm unutmayı istemem annen. Ben seni hiç zaman unutmayacağım. Seni unutma, unut isteyirsen ama unutma. Ben seni hiç zaman unutmayacağım. Gülüm unutmayı istemem annen. Ben seni hiç zaman unutmayacağım. Kalbime adını yazmışım gördüğüm. Gülüm unutmayı istemem annem. Ben seni hiç zaman unutmayacağım. Gülüm unutmayı istemem annem. Ben seni hiç zaman unutmayacağım. Ben seni hiç zaman unutmayacağım, unutmayacağım, unutmayacağım. Gözəl oxumusan. Sağ ol. Rəhmətli Nailə Mirmətlinin əsəridir bu. Kimi? Allah rəhmət Nailə Mirmətli. Allah rəhmət eləsin. Böyük sənətkarlardan biri. Bu divanı daha da kreslonqoya qora. Qarşıya biraz. Hoş. Aha. Otur burada. Ver görüm. Deməli belə ülvim. Bir klip çəkirik sənə. Canlı klip. Bu çamadanındır. Çıxıb 5-li, 3-lü qoyub gedirsən. Qoy bura belə. Çıxıb gedirsən indi. Çıxıb gedirəm. Gəl Damla, sən də baş rolun qəhrəmanısan. Ağlamaq lazımdır, ağlayacaqsan. Gülmək lazımdır, güləcəksən. Bir gözəl obraz. İndi harada çıxacaqsan, çıxıb buradan belə gedəcəksən. Bax, belə yaxşı. Hə, ayrılırsan. Ayrılıqdır bir səhnəci idi. Onun səsini də biraz bəkdən ver, biraz ilhama gələk. Ümumi verin bu səhnəni obraz. Mən də ruham. Elə bir ki, burada danışıb çıxıb gedirəm. Yaxşı? Siz obraza girin. Uzağın bir cadı var. Yaxın olmağın min adı. Görək mənim son mənzilim hansı ev, hansı binadı. Səndən uzaqlarda yəqin ölüb sənsiz yox olacam. Həsrətini yada salıb diriləcəm, çoxalacam. Belə gündə milyon dəfə ölüb dirilmək savabıdır. Mən də səni ikicə söz. Alınmayan son cevabdı. Elə bil ki bilmirəm, bilmirəm xəbərim yoxdur. Eşidəndən hər gecə, hər gecə səhərim yoxdur. Elə bil ki bilmirəm, bilmirəm xəbərim yoxdur. Eşidəndən hər gecə, hər gecə səhərim yoxdur. Amma hərdən bir düşün, məni xatırlamaq.
vakit. Geceler ayda batmır. Al yüreğim, o bizi terk etmeye hazırlaşır. Sen deme bir neşe gindi ki gitmeye hazırlaşır. Eller, gözler, hisler çok değişir, başkadır. Her ne kadar da değişse o sevgi hemen yaştadır. Gitmeye hazırlaşır. Sen deme bir neşe gündü ki gitmeye hazırlaşır. Elleri, gözleri, hisleri çok değişir, başkadır. Her ne kadar da değişse o sevgi hemen yaştadır. Al yüreğim, o bizi terk etmeye hazırlaşır. Sen deme bir neşe gündü ki gitmeye hazır. Eller, gözler, hisler çok değişir, başkadır. Her ne kadar da değişse o sevgi hemen yaşadır. Şövreldin ha. Bu mahnını süper okumuşsan Davla. Niye kövreldin sen canım? Təsir elə də. Bilirsiniz, bir anlık gözümün önünde canlanır. Bunu yazarken yazarın hissettikleri. Bəstəkarın bu bəstəni yazarken hissettikleri. Mən oxuyarken ora bir fərqli duyğuları qatmağım. Nə bilim. Doğrudan da bu günlərim tam özümü klip çəkilişindəki kimi hiss elədim. Bir de çok mükemmel başardı bu arada. Məni bəli, kövrəldə bildi. Kövrəldiz, gördüm. Çok sevdiyim bəstələrdəndir. Mən də çok sevirəm bu mahnını. Baxmayaraq artıq bəstə ikinci yaşına yaxınlaşır. Doğrudan ki. Bəli, ikinci ilinə keçib ama. Ama sadə bir klip çəkdiniz orada. Bəli, burada bilirsiniz nəyə görə biz böyük təmtəraqlı bir iş çəkib hazırlamadıq. Çünki bir qadın, çoxları düzdür bunu bəlkə də anlamadı. Bir qadın hər gün eyni görüş yerində, eyni geyimdə, yəni sevdiyi onu tanısın deyə, eyni skamyanın qabağında əyləşib və hər gün gecə gündüz saatlarla onu gözləyir. Yəni onun üçün həyat hər sabah eyni geyimdə, eyni paltarda və hətta orada bir tərəf var ki, iki dənə mən qarşı-qarşı öz-özümlə söhbət edirəm. Hətta onda belə gəlmədiyi günlərdə belə elə hiss edir ki, o sevdiyi adamla danışır. Ona görə bunu sadə çəkdik ki, çünki mahnı o qədər dərin mənası var ki, mahnı o qədər dərin məna yatır ki, mahnı da. Buna nəsə göstərmək ki, getməyə hazırlaşır, göstərmədik də. Göstərdik də biz, göstərdik. Bugün bəli. İndi biraz sizin çöhrənizdə gülüş yaradacağım. Aha. Bizim personal var. Bəli, aktyorları səhv etmirəmsə. Aha, aktyorumuz var. Marif dayı, 8 Mart'a özel olarak gelip sizi tebrik edecek. Maşallah. Görək necə. Aha, buyursun. Damla
həmin zavurda partlayış olacaq burada indi dəhşət öldü pişiyi onun boşdur yeşiyi onun tapa bilmədi dərdinə çarə ağlamağa nə bağda oğlun təhsil üçün gedibdi harə qalmışam biçarə qalmışam biçarə ola qızım çəkər lazım qız sıxmaz sözündən ayrı qalmaz gözündən oğlum qalarım səndən yox anması ağadası saxlama pişiyə sən yazı qoymaram qəm yiyəsən mənə çarlı deyərsən ola qızım çəkər lazım qız sıxmaz sözündən ayrı qalmaz gözündən oğlum qalarım səndən yox anması ağadası saxlama pişiyə sən yazı qoymaram qəm yiyəsən mənə çarlı deyərsən mənə çarlı deyərsən Alaram 8 marka sənə bağlı hədiyə, hədiyə, sənə bağlı hədiyə Düşürəm rast xodamən həmin günü deniyə, həmin günü deniyə Əli boş geçsəm arvat deyir qədiyə, qədiyə Mən yazıq alıram aylıq, maaş gedir bir günəyə Arvat tərəfə düşkünəm, arvadım bax hökmünə Var anası, var xalası, kişinin heç yoxdur şansı Hamıya hədiyə alır, belə olur qocalıb Mən yazıq alıram aylıq, maaş gedir bir günəyə Arvat tərəfə düşkünəyəm, arvadım bax hökmünə Var anası, var xalası, kişinin heç yoxdur şansı Hamıya hədiyə alır Belə olur qocalır, belə olur qocalır Marif, sən başa düşməzsən Heyvan nədir? Pişiyi, sən demirsən, pişiyə görə yas qurdu, belə elədi, elə elədi. Sonra xalası, babası nədir? O nə idi? Deyir, Zar müəllim, var anası, var xalası, yerləşmədi, var baldızı, var bacısı. 8 mart günü hamısına hədiyə alıram mən. Ona görə. Hamısına zarmı. Nə almışsan? Bir də xanım var, qonaq. Nə zar müəllim, olanımı, qalanımı, onları aldım. Əli boş gəlmiş. Mahnıyı verdi. Mahnı hədiyə etdi də mənə də bugün. Mən qəbul edirəm sizin hədiyənizi. Damlanı kimi çox istəyir Zar mənim. Çox sağ olun. Hamı çox istəyir. Nə tərs? Damlanın nəyi? Nazı? Bir gün qılın staşaq. Avazı? Nə deyir? Nə dedi? Nəsə dedi? Nə dedi? Deyirəm, vaxt eləyim, bir gün sizlə qılın staşaq. O saçının qabağını arvadağın yaxşı kəsib. Geç Şəbnəm Tovuzun heç olmasa bərbərxananı o düzəlsin. Zar mənim, gözəllik salonuna girirəm, tanıyırlar. Yoxsa girirəm. Cibəm elə marif deyirlər, başımı tutatda qaydıram dalaşı. Elə belə qalacaq, uzanmır o zəhrimara qalan. Bilmirəm, yaşdandır. Çox sağ ol, minnətdaram marif. Sağ ol. O birisinin gözlərinə bax, o birisinin gözlərinə bax. Ümumiyyətlə, Damla, qeym tərsifizi ümumiyyətlə kim seçir? Özünüz? Çox stilistlərlə, image makerlərlə çalışmışam. Amma nədəsə bilmirəm. Həmişə bir tərəfim narahat qalıb mənim. Çünki elə onun babına getdim, saçlarımı boyadım. Bir tərəfdən, nə bilim... Deyirsən, yaraşmaz, yaraşar. Bəyəndirə, kimsə bəyənər, bəyənməz. Amma öz seçdiyim geyimlərimdə özüm çox rahat oluram. İndi Zahar Kamal stilist gör, nə inib səni? Gör, necə bir geyim tərzi ilə səni üz-üzə qoyacaq. Ya Allah. Hazırdırsa, dostlar, keçək həmin o plana. Bax, bu damladır. Sonra... Sonra? 18 yaşlarında. Belə, sonra? Aynə, gözə, məktəb illəri. Sonra? İnstitut illəri. Bunlar damladır. Həyatımda heç çox bu rəng, bədənin bu rəngdə olmayıb. Aha. Ay, bu da gözəl. Aha. Çox maraqlıdır. Çox maraqlıdır. Çox, həqiqətən. Bu saç düzümlərin hamısını istifadə edəcəm. Elə misiniz? Yox, etmək istəyərəm yəni. Aha. Bu yaxşıdır. Bir dəqiqə dayanaq burada. Çox gözəldir. Elin sansı bir filmdən bir qadırdır. Çox gözəldir. Ürkək, kövrək. Sonra? Kitab oxuduğunu bilirəm. Televeriyyiləri. Ha, bu da qəşəkdir, maraqlıdır. Ay, nə gözəl. Sonra?
Sadece olarak oradaki damla 40 kilodu. Oradaki damla 40 kilodu. İsteyerdin mi? Kilon sen çoktu. Kötü seçeneği aydın mı? 65 kiloyum ben. Hiç olmalı sanki ağlamışsın. Boyum 1.65'di benim. 50 istiyorsan. Estağfurullah 1.60'am. 62'ye 63'em belə. Aha. Ama çekim... Zamat çeksin de azaldır, boyun da uzaldır. Sen yok, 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 yok. Vallahi elə nəyəmsə oyam. Yalandan desem ki, 55 kiloyam. Zamat insanlar görmür ki, mən kimi aldadıram. Hansını beğendiniz? Məncə bu çok güzel. Burada bir əsalət var. Aha. Və burada bir zadəgən qadın var. Mən... O bizler de yaxşıydı, o filmde, bundan sonrakiler ikinci, o qara var idi. Bəli, bir de... Bu. Bu da çok güzeldi. Bir ama... de o şey, neydi onun üstünde? Samakat idi, samakatın üstünde olan. O da maraqlıydı aslında. O da maraqlıydı, aha. Bu əsl elə özün sən. Bu elə özüməm, bəli. Ha, bu elə özüməm. Bunu seçirsən, yoxsa hansılı? Zadəgən qadın, olan, bəli. Akırımcını. Bəli, əsalətli qadını seçək. Təşəkkürlər və xoş oldum. Gözəl bir gecə təqdim olundu. Ülvi, qardaş, sən də çox sağ ol. Mən sağollaşıram. Görüşmək ümidi ilə deyirəm.